Bəzən eyni peşə sahiblərinin qonağı oluruq. Ancaq sənət eyni olsa da fərqli mənzərə ilə qarşılaşırıq. Hekayələr fərqli, tərs fərqli. Ustanın ilk əl işi, ilk sifarişi və təhsili bizi o illərə aparır. Sənətə ustanın gözü ilə baxmağa başlayırsan. Mən bunları görürəm, ancaq çalışıram ki, sizin üçün maraqlı olan sualların cavabını tapım. Bəziləri şəhər həyatını sevir, bəziləri kənd həyatını. Zövqlər müxtəlifdir. Ancaq sizə deyim ki, kənd evlərində bir doğmalıq, bir istilik var. Nə desəz bu evlərdə var. Musiqi, maraqlı hekayələr, peşənin sirləri, hətta fərqli ustaların əlindən çıxan heykəllər. Kiçik yaşlarımdan rəssamlığa, heykəltaraşlığa meylim olub. İlk öncə qaya parçaları üzərində, ağac parçaları üzərində nəsə yonmağa çalışırdım. Bədii təsvirləri oxşatmağa çalışırdım. Təbii ki, bu təsvirləri qobustan qaya üstü rəsmlərə daha çox oxşatmağa çalışırdım. O dövrdə alətlərin tapılması da çətin idi. Qustar üsulla müxtəlif əl işləri hazırlayırdım və burada həmin o nümunələrdən də göstərə bilərik. Bu kiçik həcmli iş mənim belə deyək, ən az yaşlı, kiçik yaşlarımda hazırladığım bir əl işim olmuşdu ki, mən bunu xatirə olaraq hələ də qoruyub saxlayıram. Və kiçik bir prosesdə qustar üsulla adi bir qaya parçasından, daşdan, bəlkə də bu daş belə deyək, yonulmaz bir daş idi. Amma mən bunu həvəslə, o istedadla mən bunu göstərmişdim. Daha sonra təhsili yenidən artırmaq, digər kurslarda iştirak elədim, əlavə təhsil artırmaq. Sonra fərdi şəkildə elə emalatxanada yaradıcılığımı, akademiyada da eynən təhsil aldığım müddətdə də hələ tələbəlik illərində sərgilərdə, akademiyanın özündə təşkil olunan sərgilərdə, festivallarda iştirak edirdim. Heykəltaraşlıq qədim bir sənət olub, tarixi bir sənət olub. Bu insanın bədii hissinin daşlara, ağaclara, müxtəlif materiallara köçürülməsindən başlayır. İlkin heykəltaraşlıq monumental və dəzgah heykəltaraşlığı olmaqla iki yerə bölünür. Hər birinin özünün ayrı prinsipallığı, öz qaydaları vardır. Amma heykəltaraşlıq ilkin yumşaq materiallar, plastilin, gim və mumdan hazırlanır. Daha sonra isə materiallara köçürülür. Materiallar da deyilir, ağac ola bilər və gördüyünüz bu kompoziya üzərində çalışıram. Burada ağacın bədii obrazda bir qadın obrazını göstərməyə, təzahür eləməyə çalışmışıq və iş prosesi hələ də davam edir və qeyd edə bilərəm ki, ağac materialına yonmaq, işi ağaca köçürmək daha çox səbr və təmkin tələb edir ki, işin nəvazişin, hər hansısa bir işin nəvazişin, zərifliyin tələb edir. Yəni, ümumiyyətlə, incəsənət, rəssamlıq, heykəltaraşlıq bildiyimiz qədər çox zənginlik olduğu kimi, eyni zamanda zəriflik tələb edir, incəlik tələb edən bir sənətdir. Eyni zamanda həmçinin də pedaqoji fəaliyyətimi davam elətdirirəm. Hal-hazırda tələbələrim var, yəni öz sənətin incəliklərini onlara çalışıram, öyrədim və hal-hazırda belə deyək də digər tələbələrim də var ki, onlar bu sahə üzrə mükəmməl təhsil alıb, digər öz yaradıcılıqlarını davam elətdirirlər. Respublikanın digər zonalarında olsa da belə, sərgilərdə, festivallarda mütəmadi iştirak edirlər. Heykəltaraşlıqda yenə də istifadə olunan materiallar ilkin yumşaq materiallardır. Daha sonra isə təkmilləşdirilmiş materiallar model olaraq qranitə, mərmərə, ağaca, daşa köçürülür. Və təbii ki, bu belə deyək, həm sifarişçinin, həm də tələbindən asılıdır. Qeyd edilək ki, festivallar çərçivəsində qeyd olunan materiallar içərisində ən çox daş materialı və bir də metal, dəmir materiallarından istifadə olunur. Bildiyimiz kimi, beynəlxalq daşın nəğməsi simpoziumu keçirildi Azərbaycanda və o simpoziumun 2 dəfə iştirakçısı olmuşam və o həmin illərdə daş, böyük daş qaya parçalarından nəsimi həsr olmuş kompozisiyalar hazırlandı və mənim də əl işim Məndə Sığar 2 Cahan adlı kompozisiya oldu ki, bu da tamaşaçıların, eyni zamanda sərgi təşkilatçılarının daha çox marağına səbəb oldu və böyük bir maraqla həmin işin açılışı qeyd olundu. Bir heykəlin hazırlanması üçün ilkin, belə deyək də, sənətkarın bir ilhama gəlməsi prosesidir. Yəni, o özündən asılı deyil. Yaradıcılıq psixologiyasında belə bir şey var ki, sənətkar istənilən bir günün, istənilən bir anında, fərqi yoxdur, hansı saatda olur, ilhama gələ bilər. Yəni, yaradıcılıq üzə çıxır. Və o ilkin yaratmaqdan ötürü də kağız üzərində axtarışlar eləyir, eskizlər eləyir, qaralamalar və bunu materiala köçürür. Bu kompozisiyanı nümunə göstərə bilərəm. Mən bu kompozisiyanı yaratmaqdan ötürü təbii ki, bir prosesdən sonra
Bunu mən kağız üzərində köçürmüşəm. Daha sonra plastilinə, daha sonra isə belə gördüyünüz kimi ağacda bunu yonmağa çalışmışam. Yəni onu sənətkarı ilhamlandıran bir hadisə olub, bir qəhrəmanlıq simvolu olub və mənim digər bir kompozisiyamda da var ki, o kompozisiyada mən göstərə də bilərəm təbii ki. Bu kompozisiyada ana və obrazı. Bilirsiniz ki, o işğal müddətində, hücum ərəfəsində belə bir hadisə olmuşdu ki, qəhrəman bir ana öz övladını köksünə sığıb düşmən əsarətinə düşməmək üçün özünü qayadan atmışdı. Bu bizim işğal olunan rayonlarımızın birində olmuş bir hadisə idi və o hadisə belə deyək də mənə çox belə təsir eləmişdi. Mən çalışırdım, bütün gün onun üzərində düşünürdüm, o beynimdə canlanırdı obrazlar və nəticədə belə bir ana və köksünə sığmış körpə və dünya hadisələrini cərəyan edən bir maraqlı və o dalğalı saçında da onu göstərir ki, o küləyə qarşı, soyuğa, şimşəyə qarşı mübarizə aparılmış bir obraz kimi göstərmişdi, xarakterizə edilmişdi.